Ötən gün Bakı metropolitenində sərnişinin qatar yoluna düşərək dünyasını dəyişməsi metroda təhlükəsizlik məsələlərini bir daha gündəmə gətirib. Belə ki, bəzi xarici ölkələrin təcrübəsinə baxsaq, sərnişinlərin qatar yoluna düşməməsi üçün maneələrin quraşdırılmasını da müşahidə etmək mümkündür. Bəs ölkəmizdə belə hadisələrin tez-tez baş verməsini nəzərə alaraq, gələcəkdə bu cür maneələrin quraşdırılmasına ehtiyac varmı? Mövzula bağlı Yeni Çağızda danışan Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov deyib ki, platforma təhlükəsizlik qapılarının quraşdırılması bugünə qədər Bakı metropolitenində araşdırılmış mövzudur. Platforma qapıları və yaxud da platforma təhlükəsizlik qapılarının quraşdırılması Bakı metropolitenində təbii ki, buna qədər araşdırılmış bir mövzudur. İstənilən halda stansiya platformasında əlavə qurğu quraşdırılırsa və söhbət də bütün platforma boyu quraşdırılacaq qapılardan gedirsə, bunun digər tərəflərinə toxunmadan ilk növbədə o xüsusi qeyd olunmalıdır ki, istənilən halda stansiyanın platformasının alt hissəsində müvafiq əsaslı gücləndirmə işləri aparılmalıdır. Müvafiq konstruksiya uyğun olaraq digər tənzimləmələr təmin olunmalıdır və bundan sonra platforma qapılarının quraşdırılmasından danışmaq olar. İkinci vacib məsələ bundan ibarətdir ki, platforma qapıları quraşdırılarkən qatarlarda və stansiyalarda həmin qapıların sinxron, paralel və hər hansısa bir problem yaratmadan açılması üçün mütləq qaydada həm qatarlarda, həm də stansiyalarda eyni prinsiplərlə çalışan müvafiq sistemlər quraşdırılmalıdır və bu sistemlər quraşdırıldıqdan sonra artıq bunun digər məsələlərinə keçmək olar. Yəni, üçüncü və sonrakı məsələlər artıq quraşdırılacaq platforma qapılarının, stansiya infrastrukturunun fəaliyyətinə digər təsirləri, eyni zamanda stansiya və tunel infrastrukturunda, məsələn, havalandırma, təbii havalandırma, qatarların hərəkətindən yaranan hava axınının tənzimlənməsi, idarə olunması və digər məsələlərin hər birisinə kompleks qaydada yanaşılmalıdır. Və yalnız bundan sonra bu kompleks qərarlardan sonra müvafiq sistemlərin quraşdırılmasına başlanmalıdır. Yəni, gördüyünüz kimi, həm vəsait, həm də texniki cəhətdən kifayət qədər əsaslı işləri tələb edir. Lakin, bugün əsas məsələ sərnişin təhlükəsizliyindən gedirsə, bu məsələnin özünə belə kompleks qaydada yanaşılmalıdır. Sərnişin təhlükəsizliyini təmin edən əsas məsələlər, təbii ki, hal-hazırda həmin məsələlər gündəmdədir. Burada xətlərin ayrılması, sərnişinlərin xətlər üzrə paylanması hərəkət istiqamətindən asılı olaraq və eyni zamanda hər bir xəttdə müstəqil hərəkətin təşkil olunması məsələsi də aktualdır. Yəni, dünənki qeyd etdiyiniz məsələdə hadisə 28 may stansiyasında baş verib, 28 may stansiyası metropolitenin əsas sərnişinlərini daşıyan xətt olduğundan, yəni, böyük əksər sərnişinlər məhz bu iki xəttdən istifadə edir və hər iki xəttdən məhz 28 may stansiyasında birləşdiyindən kifayət qədər problemlər yarandı. Yəni, bütün xəttdə hərəkətdə, hər iki xəttlə yubanmalar baş verdi. Bax, bu da sərnişin daşıma baxımından kifayət qədər vacib məsələdir. Yəni, bütün bu dediyim məsələlərin hər birisinə kompleks qaydada baxılmalıdır. Sadəcə olaraq təhlükəsizlik qapıları sizin gördüyünüz kimi sadə mexanizmlə çalışan və açılıb bağlanan qapı mexanizmi deyil. Bu, məhz metropolitenin bütün infrastrukturunun fəaliyyətinə təsir göstərə biləcək. Xüsusən də burada sərnişin təhlükəsizliyinin digər elementlərinin də nəzərə alınmasını tələb edən nüanslara diqqətlə baxılmasını, araşdırılması, əsaslandırılması və yalnız bundan sonra layihə və digər işlərə qərar verilməsini tələb edir. Kifayət qədər ağır məsələdir. Yəni, təkcə söhbət, bunun baha başa gəlməsi, əsaslı vəsaitin tələb olunması və texniki cəhətdən hazırlığın, deməli, müxtəlif işlərin optimal görünməsi deyil. Məhz elə dediyiniz təhlükəsizlik məsələsinin tərəfindən də qiymətləndirilməsi daha uyğun, daha doğru qərarların qəbul edilməsini, vacibliyini tələb edir.